Avlanması qadağan olan digər heyvanlar, su itilər haqqında indi sizə danışacağım. Su itiləri bəs nəyə görə qırılır? Axı onlar heç ovlanmır da. Yaydan bu tərəfə bir dənə görmüşəm. Kütləvi şəkildə yoxdur. Qış vaxtlarında. Xarici ölkələrin əksəriyyətində bu heyvanın həm bəzi orqanları yeyilir, həm də dərisi baha qiymətə satılır. Xəzər dənizində də yaşayan bu bahalı heyvanların son aylar nədənsə qırılması müşahidə olunur. Artıq ölən su itilərin bir neçəsinin cəsədini su yuyaraq sahilə də çıxarıb. Xəzər dənizində aparılmış müşahidələr və araşdırmalar zamanı müəyyən edilib ki, dənizdə 105 mindən 140 minə yaxın su iti var. Bu heyvanların qırılması dənizin Azərbaycan hissəsində bir hissədən digər hissəyə köç edən zaman və dənizdə balıqçıların qurduğu tora düşən zaman müəyyən edilib. 40 ildən çoxdur su itlərini araşdıran tədqiqatçı Taryer Heybətov su itlərinin ölümünə səbəb olan amilləri belə izah edir. Onun sözlərinə görə Xəzər dənizinin Rusiya Federasiyasının Dağıstan ərazisində qeyri-qanuni fəaliyyət göstərən təşkilatlar tərəfindən hər il bu heyvanların 10-15 min ədədi ovlanır. Ümumiyyətlə 30 minə qədər su itilər qırılmışdır. Bir neçə il ərzində bu qırılma nəticəsində Xəzər dənizdə 400 minə qədər olan su itilərin sayı gəldi düşdü 100-105 minə. Araşdırması deyir ki, su itilər yaz və payız aylarında dənizin şimalından cənubuna köç edirlər. Bu heyvanların Xəzərin Azərbaycan hissəsində yataq formasında yaşaması 2005-ci ildən sonra müşahidə edilmir. Ona görə də suda yaşayan bu heyvanların qırılması digər ölkələrdə baş verir deyə Taryer Heybətov bildirir. Ancaq ölümlə bilavasitə bağlı deyil. Əsas ölülənlər burada ölməyiblər. Ya Dağıstan ərazisində, Rusiya və Qazaxıstan ərazisində ölənlər. Tələfatın səbəbi xüsusi xəstəlikdir. Morbili virus, virusun deməli, təsirindən. Burada iri çox miqyasda epidemiya baş vermişdi və kütləvi qırılma gelmişdi. Problem ondadır ki, Xəzər dənizdə su axınları və külək vasitəsilə onlar hamısı gəlib Abşeron yarımadası. Abşeron yarımadası əslində bunların qəbir sandığıdır. Mütəxəssis bildirir ki, Xəzər su itləri digərlərindən fərqlənir. Çünki onlar endemik növdür və ancaq bu dənizdə yaşaya bilirlər. Bu növün ən azı 1 milyon yaşı var. Ancaq mənşəyə indiyə qədər öyrənilir. Məlumat üçün onu da bildirək ki, ölkəmizdə 1954-cü ildən su itlərin ovuna qadağa qoyulub. Rusiya və Qazaxıstanda isə bu heyvanların ovlanmasına kvota tətbiq olunub. Rəşad Vəkiloğlu, Rahib Səfərov, Space.